Bir daha salam hörmətli tamaşaçılar, xüsusi buraxılışla qarşınızdayıq. Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov hal-hazırda BMT Baş Assambleyasının 78-ci sesiyasında çıxış edir Qarabağla bağlı və çıxışı sizə birbaşa bağlantı ilə təqdim edirik. Bu imkanlardan istifadə edə bilərik. Əslində, öncəliklə vurğulamaq lazımdır ki, Ermənistanın Şuraya müraciəti Azərbaycanın beynəlxalq hüquq, o cümlədən beynəlxalq humanitar hüquqa tam uyğun şəkildə özünün suveren ərazisində icra etdiyi lokal antiterror tədbirləri ilə əlaqədardır. Buna görə də Ermənistan Təhlükəsizlik Şurasına növbəti müraciəti BMT nizam-mənəfsinin dövlətlərin suverenliyinin və ərazi bütövlüyünə hörmət və onların daxili işlərinə qarışmamaqla bağlı tələblərinin açıq formada pozulmasıdır. Şuranın növbəti dəfə belə məsuliyyətsiz şəkildə sui-istifadə edilməsi tamamilə qəbul edilməzdir. Bu mötəbər orqanın nüfuzu və etibarına ciddi zərbədir və tamamilə rədd edilməlidir. Bu həmçinin səmərəsiz və əhəmiyyətsizdir. Əslində, bugün Şura Azərbaycanın Qarabağ regionu, erməni əsilli sakinlərinin hüquq və təhlükəsizliyinə dair iddia edilən narahatlıqlarla əlaqədar müzakirələr üçün çağırılanda ərazidə antiterror tədbirləri dayandırılmış və bununla da Azərbaycanın Qarabağ regionunun Ermənilə sizli sakinlərin praktik olaraq reintegrasiyasına imkan yaranmışdır. Azərbaycan hükumətinin xüsusi nümayəndəsinin erməni sakinlərin təmsilçisi ilə artıq çoxdan gecikmiş görüşü bugün Azərbaycanın Yevlax şəhərində baş tutdu. Görüşdə yerli erməni sakinlər üçün dialoq məqsədi ilə Azərbaycan hükumət tərəfindən təyin edilmiş xüsusi nümayəndə hükumətin reintegrasiyası ilə bağlı planlarının xüsusilə əsasını təqdim etmiş və infrastrukturların bərpası, işləməsi ilə bağlı məsələləri müzakirə olunmuşdur. Sosial və humanitar məsələləri müzakirəsi kontekstində və erməni sakinlərin müraciəti əsasında uşaq bağçaları və məktəblər, xəstəxanalar və digər fövqəladə xidmətlər sayəsində sosial obyektlərin çalışması üçün yanacağın çatdırılması, eləcə də digər humanitar dəstək tədbirlərinin görülməsi məsələlərinin tezliklə aidiyyəti mərkəzi hökumətin institutları tərəfindən icra olunması gözlənilir. Cənab Prezident, xanımlar və cənablar, Ermənistan Azərbaycanın Qarabağ regionunun dinc sakinlərinin hücumu kimi beynəlxalq ictimaiyyətə təqdim etməyə çalışdığı məsələ əslində Azərbaycanın BMT-nin 2 nizamnaməsi əsasında özünün suveren ərazisində qanunsuz erməni silahlı birləşmələrini təksilah etməklə bağlı hüquqları ilə tam uyğun olan antiterror tədbirləridir. Ermənistan özü beynəlxalq öhdəliklərinə nümayişkaranə şəkildə əməl etməməklə Azərbaycanın bu tədbirləri görməsini qaçılmaz etmişdir. Azərbaycan, Rusiya Federasiyası və Ermənistan liderlərinin 10 noyabr 2020-ci il üçtərəfli bəyanatının Azərbaycan tərəfindən pozulmasına dair Ermənistanın Azərbaycanı günahlandırmaq cəhdləri də eyni şəkildə əsassızdır. Tam əksinə, Ermənistan özü qeyd olunan sənədin Azərbaycan ərazilərində Ermənistan qüvvələrinin çıxarılmasına dair öhdəliklərinə açıq şəkildə əməl etməmişdir. Bu bəyanatın imzalanmasından ötən son 3 il ərzində Ermənistan tank və zirehli texnikalar, artilleriya qurğuları, çoxlu raket sistemləri, min atanlar, elektromagnetik döyüş vasitələri və digər hücum vasitələri kimi ağır silahlarla təchiz olunmuş 10 min nəfərdən artıq silahlı birləşmələri Azərbaycan ərazisində saxlamağa davam etmişdir. Bu qanunsuz silahlı qüvvələr Ermənistanın bilavasitə hərbi texniki, logistik və maliyyə dəstəyi ilə o cümlədən Laçın yolundan sui-istifadə etməklə saxlanırdı. Bu, Ermənistanın özünün revanşist siyasi məqsədləri üçün Azərbaycanın suveren ərazisində separatizmi alovlandırmaq cəhdinin tərkib hissəsi olmuşdur. Antiterror tədbirləri Ermənistanın üçtərəfli bəyanatı əsasən Azərbaycan əleyhinə bütün hərbi fəaliyyətlərin dayandırılması və Azərbaycan beynəlxalq səviyyədə tanınmış ərazilərindən qüvvələrini çıxarmaq barədə götürdüyü öhdəliklərin əksinə olaraq saxladığı silahlı hərbi birləşmənin miqyasını nümayiş etdirmişdir. Sadəcə 24 saat ərzində qanunsuz birliklərin 90-dan artıq postu ələ keçirilmiş, 20 döyüş maşını, 40 artilleriya qurğusu, 30 min atan,
6 elektromagnetik döyüş sistemleri ve 2 hava hücumu müdafiye sistemleri zərərsizləşdirilmişdir. Ermənistan ağır hərbi vasitələrin şəkilləri mövcud. Tamamilə aydındır ki, bu hücum texnikası Azərbaycan ərazisində dırnaqarası sülh məqsədləri üçün yerləşdirilməmişdir. Heç bir suveren dövlət öz ərazisində belə qanunsuz hərbi mövcudluğu qəbul edə bilməz. Azərbaycan da bunu edə bilməz. Azərbaycan özünün bütün sakinlərinin sağlamlığı və təhlükəsizliyini qorumaq məqsədi ilə beynəlxalq hüquq və öz konstitusiyasından irəli gələn hüquqlarına tamamilə uyğun hərəkət etmişdir. Beləliklə, Ermənistanın Azərbaycan suveren ərazisində qüvvədən qanunsuz istifadə etməklə yeni status-quo yaratmaq və dırnaqarası təmas xətti məntiqi nə əsaslanaraq boz zonanı saxlamaqla bağlı sistematik cəhdləri dəf edilmişdir. Cənab Prezident, Azərbaycan bir neçə həftədir Ermənistan tərəfindən gücləndirilmiş mühəndis istehkam fəaliyyətləri və qüvvə toplanması fonunda gözlənilən hərbi avantura barədə xəbərdarlıqlar edirdi. Biz döyüş mövqelərinin intensiv olaraq şəxsi heyət, zirehli texnika, artilleriya qurğuları və digər ateş qüvvələrlə gücləndirilməsi, ön birliklərin döyüş hazırlığının artırılması, əlavə səfərbərlik birliklərinin yaradılması, Azərbaycan silahlı qüvvələrinə qarşı kəşfiyyat fəaliyyətlərinin genişləndirilməsi, eləcə də təxribat törətmək məqsədilə artıq minalardan təmizlənmiş ərazilərə yeni minalar yerləşdirmək üçün silahlı qüvvələrimizin mövqelərinə sızma cəhdlərini qeyd alır və beynəlxalq ictimaiyyətin diqqətinə çatdırırdı. Ermənistan silahlı qüvvələri tərəfindən son aylarda müxtəlif çaplı silahlardan istifadə etməklə Azərbaycan silahlı qüvvələrinin mövqelərinin mütəmadi olaraq atəşə tutulması, ərazilərimizin davamlı minalanması, döyüş mövqelərinin gücləndirilməsi, eləcə də Qarabağ regionunda səngər və hərbi sığınacaqların sayının artırılması gərginliyi daha da artırmışdır. Ermənistan baş naziri Qarabağ regionu daxil olmaqla Azərbaycanın ərazi bütövlüyünü tanımaq barədə öncəki bəyanatının əksinə olaraq Azərbaycan ərazisində yaradılmış qanunsuz qondarma qurumun dırnaqarası il dönümü ilə bağlı dırnaqarası təbrik mesajı göndərməklə növbəti olduqca təxribatçı bir addım atmışdı. Bu addım bir daha Ermənistanın Azərbaycana qarşı ərazi iddialarına imtina etmədiyini və bütün mümkün imkanlardan, o cümlədən siyasi, hərbi və maliyyə dəstəyinə istifadə etməklə ərazimizdə separatizmi alovlandırmağı dayandırmaq niyyətinin olmadığını sübut edir. Ermənistanın Azərbaycanın ərazisini işğal etməsi nəticəsində yaradılmış qondarma rejimin quruma dırnaqarası prezident seçkiləri bəhanəsi ilə qanunsuz fəaliyyəti növbəti son dərəcə təxribat xarakterli addım idi. Ermənistan bu addımları ilə Azərbaycan suverenliyi və ərazi bütövlüyünün tanınması ilə bağlı verdiyi əvvəlki bəyanatlarını mahiyyətcə heçə endirmək məqsədi güddüyünü açıq şəkildə ortaya qoydu. Bu, Ermənistanın sülh müqaviləsi üzrə danışıqları xoşməramla aparmadığını nümayiş etdirirdi. Ermənistan məqsəd yönlü şəkildə sülh səylərini pozmaq cəhdləri, Azərbaycana qarşı qondarma, dırnaqarası blokada və dırnaqarası humanitar böhran kimi uydurma ittihamlar əsasında bütün dünyada aparılan qarayaxma kampaniyası ilə eyni zamanda baş verirdi. 18 sentyabr 2023-cü ildə Azərbaycanın Qarabağ bölgəsinin erməni əsilli sakinlərin ehtiyaclarını ödəmək üçün humanitar yüklərinin çatdırılması məqsədi ilə bir neçə marşrutdan istifadə etməklə bağlı təklifin həyata keçirilməsi ilə Ermənistanın qarayaxma kampaniyası mahiyyət etibarilə iflasa uğradı. Beləliklə, bir neçə beynəlxalq aktorun, o cümlədən Təhlükəsizlik Şurasının üzvlərinin fəal diplomatik səyləri nəticəsində Ermənistan və onun tabiçiliyində olan qondarma rejimin qanunsuz maneələri ilə bir neçə həftəlik süni ləngimədən sonra nəhayət Beynəlxalq Qızıl Xaç Komitəsi tərəfindən Ağdam və Laçın vasitəsilə humanitar yüklərin eyni vaxtda çatdırılması həyata keçirildi. Ermənistan növbəti gün 2023-cü il sentyabrın 19-unda yenidən yaradıla biləcək gərginliyin Azərbaycana qarşı ittiham oyununa kömək edəcəyinə ümid edərək hərbi təxribata əl atdı. Ermənistan diversiya qrupunun Füzuli Əhmədbəyli Şuşa yolunda yerləşdirdiyi minaların partlaması nəticəsində 2 mülki yol inşaatçısı faciəvi şəkildə həlak olub. 4 polis əməkdaşı isə həmin hadisənin baş verdiyi əraziyə baxış keçirməyə cəhd edərkən eyni bölgəyə yaxın yerdə quraşdırılmış minanın partlamasının qurbanı oldular. Eyni zamanda bu partlayışlar Azərbaycanın daha 6 polisinin ağır yaralanmasına səbəb oldu. Burada Azərbaycana qarşı öz ərazilərində bu təxribat aktının dəhşətli nəticələrini görə bilərsiniz. Konkret ad və soyadları qeyd olunmuş 6 nəfər həlak olub.
Mina partlayışlarının baş verdiği ərazi əvvəllər də Azərbaycanın müntəzəm istifadəsində olub. Heç bir şübhə yoxdur ki, bu minalar yaxın zamanda əraziyə sızan erməni diversiya qrupu tərəfindən yerləşdirilib. Qeyd edilməlidir ki, 2020-ci il üç tərəfli bəyanatından sonra Azərbaycanda 2022-ci ilin avqust ayından indiyə dək 2021-ci ildə Ermənistanda istehsal edilmiş ümumilikdə 2728 mina aşkarlanaraq zərərsizləşdirilib. Belə ki, Azərbaycan-Ermənistan sərhədi boyunca Kəlbəcər və Laçın rayonlarında 1119 mina, Qarabağ İqtisadi rayonunda isə 1609 mina aşkarlanaraq zərərsizləşdirilib. Ümumilikdə 2020-ci ilin noyabr ayında üç tərəfli bəyanatın imzalanmasından bu günə dək 314 nəfər minaların qurbanı olmuşdur. Erməni silahlı qüvvələrinin mülkü və hərbi itkilərə səbəb olan təxribat əməllərinə cavab olaraq, Azərbaycan silahlı qüvvələri bu qanunsuz silahlı birləşmələri tərk silah etmək, Azərbaycanın mülkü və hərbi heyətinin təhlükəsizliyinə hədd olan birbaşa təhlükəni zərərsizləşdirmək üçün lokal antiterror tədbirlərinə başladı. Antiterror tədbirləri məhdud və Azərbaycanın suverənliyinə, ərazi bütövlüyünə, eləcə də vətəndaşlarımızın təhlükəsizliyinə və rifahına qarşı mövcud təhdidə mütənasib şəkildə həyata keçirilib. Antiterror tədbirləri müstəsna olaraq Azərbaycanın suverən ərazisindəki legitim hərbi hədəflərin zərərsizləşdirilməsinə yönəlmişdi. Beləliklə, bu tədbirlər Azərbaycanın BMT nizamnaməsində təsbit olunmuş suverən özünü müdafiə hüququna tam uyğun idi. Azərbaycan humanitar hüquq normalarına tam uyğun şəkildə hərəkət edərək mülki şəxslərə və mülki infrastruktura dəyən zərərin qarşısını almaq üçün bütün tədbirləri gördü. Azərbaycan Silahlı Qüvvələrinin mülki şəxsləri qəsdən hədəf alması ilə bağlı ittihamlar foto və video dəlillərlə sübut olunduğu kimi əsassız və yalandır. Azərbaycan Respublikası Müdafiə Naziri antiterror tədbirlərinin başladığı ilk dəqiqələrdən bir neçə dəfə ictimai bəyanatlar verərək mülki əhalini hərbi obyektlərdən uzaq durmağa çağırmışdı. Oxşar bildiriş mobil SMS xidməti vasitəsilə Azərbaycan Qarabağ bölgəsinin erməni sakinlərinə də göndərilmişdi. Azərbaycan Müdafiə Naziri Azərbaycan qanunlarına və beynəlxalq humanitar hüquq normalarına uyğun olaraq inzibati, sosial, təhsil, tip, dini və digər obyektlərin mühafizəsi və təhlükəsizliyinin təmin ediləcəyini qadınlara, uşaqlara, qocalara, fiziki məhdudiyyətli şəxslərə və xəstələrə lazımi tibbi yardım, ləvazimat və digər yardımlar göstərəcəyini elan etmişdi. Azərbaycan Silahlı Qüvvələri yalnız qeyri-qanuni hərbi obyektlərin zərərsizləşdirilməsi üçün yüksək dəqiqliyə malik döyüş sursatlarına istifadə etməklə özünü nümunəvi peşəkarlıqla aparıb. Bir sıra video görüntülərdən aydın şəkildə göründüyü kimi, Azərbaycan Silahlı Qüvvələri mülki şəxslərə dəyə biləcək yan təsirlərdən yayınmaq üçün yaxınlıqda olan legitim hərbi obyektlərə zərbələr endirməkdən qəsdən çəkinib. Fotolardan göründüyü kimi, əgər məqsəd din sakinləri hədəfə almaq və ya güya dırnaqarası etnik təmizləmə aparmaq olsaydı, Azərbaycan Silahlı Qüvvələri başqa cür hərəkət edərdi. Məndən əvvəl səsləndirilən çıxışlar, o cümlədən Ermənistan nümayəndə heyətinin bəyanatında Azərbaycana qarşı əsassız ittihamların tirajlanması fonunda mən sadəcə Şuranın diqqətini Ermənistan Baş Naziri tərəfindən verilən Qarabağda erməni sakinlərə qarşı birbaşa təhdidin olmaması və onlara qarşı kütləvi zorakılıq törədilməsi ilə bağlı xəbərlərin doğru olmadığının ictimai şəkildə təsdiq edildiyi ən son bəyanata cəlb etmək istəyirəm. Prime Minister a couple of hours ago. Mr. President. Cənab Prezident. From the very beginning, it was consistently communicated. Əməliyyatın başladığı andan etibarən Azərbaycan tərəfi beynəlxalq tərəfdaşlarla təmaslarda ardıcıl şəkildə Ermənistan və onun tabeliyində olan Azərbaycan arasındakı qondarma rejimin silahları yerə qoymağa və qanunsuz strukturlarını buraxmağa razılaşdığında antiterror tədbirlərinin dərhal dayandıracağını bildirmişdi.
through the command of the peacekeeping contingent of the Russian Federation. Beləliklə, Rusiya Federasiyasının sülh məramlı kontingentinin komandanlığı vasitəsilə yuxarıda qeyd olunan şərtlərin qəbulu təsdiqləndikdən sonra antiterror tədbirləri 20 sentyabr 2023-cü il Bakı vaxtı ilə saat 13:00-dan etibarən dayandırıldı. Ermənistanın yerli erməni sakinlərlə birgə yaratdığı, təlim keçdiyi və təhsis etdiyi qanunsuz silahlı birləşmələrin tərksilah edilməsi ilə yanaşı, Ermənistan Respublikasının silahlı qüvvələrinin Azərbaycan ərazisindən tamamilə çıxarılması ilə bağlı razılıq əldə olunub. Bu razılıq ərazidə olan Rusiya sülh məramlı kontingenti vasitəsilə əldə olunub və Ermənistana tabi olan qondarma qurum tərəfindən təsdiqlənib, ictimaiyyətə açıqlanıb. Bu, Ermənistan Respublikasının həqiqətən də Azərbaycanın suveren torpağında hərbi cəhətdən mövcudluğunun olması, its attempts to deny such a presence were nothing but shameful. Və üçtərəfli bəyanatda Azərbaycan ərazilərindən qüvvələrini çıxarmaqla bağlı üzərinə götürdüyü öhdəliyini pozmasına dair əvvəllər sənədləşdirilmiş çoxsaylı faktlarla daha bir əlavə idi. Ermənistanın belə bir hərbi mövcudluğu inkar etmək cəhdləri beynəlxalq ictimaiyyəti biabarsız şəkildə aldatmaqdan başqa bir şey deyildi. Həmçinin erməni əsilli sakinlərin Azərbaycana reinteqrasiyası ilə bağlı məsələlərin, o cümlədən onların Azərbaycan Respublikasının konstitusiyası çərçivəsində hüquqlarının və təhlükəsizliyinin birbaşa olaraq onların nümayəndələri ilə Azərbaycan Mərkəzi Hakimiyyəti arasında müzakirə olunması razılaşdırılıb. Qeyd etdiyim kimi, ilk belə görüş bugün bir müddət öncə başladı. Beləliklə, Azərbaycanın həyata keçirdiyi antiterror tədbirləri qarşıya qoyulan məqsədlərə nail oldu. Əgər Ermənistan üç tərəfli bəyanat çərçivəsində üzərinə götürdüyü öhdəlikləri yerinə yetirsəydi, bu sülh yolu ilə çoxdan əldə oluna bilərdi. Bunun baş verməməsində günahkar yalnız Ermənistandır. Cənab Prezident, xanımlar və cənablar, Ermənistanın öz qoşunlarını Azərbaycan ərazisindən tam dərhal və qeyd şərtsiz çıxarılmasına dair öhdəliklərini yerinə yetirməməsi Ermənistanın 30 il əvvəl Azərbaycana qarşı başlatdığı silahlı münaqişənin həlli istiqamətində bütün beynəlxalq səylərin uğursuzluğa düçar olmasına səbəb olub. Ermənistanın Azərbaycanın suveren ərazisində davam etdirdiyi qeyri-qanuni hərbi mövcudluğu Ermənistan və Azərbaycan arasında münaqişədən sonraki normallaşma prosesinə, eləcə də münaqişəyə son qoyan və regionda tamamilə yeni reallıqların yaranmasına gətirib çıxaran 10 noyabr 2020-ci il tarixli üçtərəfli bəyanatın imzalanmasından sonra Azərbaycanın Qarabağ bölgəsinin etnik erməni sakinlərinin reinteqrasiyası səylərinə ən ciddi mane olaraq qalmaqdaydı. Biz ardıcıl və geniş şəkildə prosesə cəlb olunmuş bütün beynəlxalq tərəfdaşların diqqətini bu cür qeyri-qanuni hərbi mövcudluq təhlükəsinə cəlb edirik. Təəssüf ki, bağlı qapılar arxasında öz legitim narahatlıqlarımızın etirafı tərəf müqabillərimizin praktiki addımlarında və ictimai mesajlarında öz əksini tapmadı. Ermənistanın məsuliyyətsiz müharibəni qızışdıran bəyanatlarına və aqressiv hərəkətlərinə beynəlxalq ictimai tərəfindən adekvat reaksiyanın olmaması, bu ölkənin cəzasızlığına və bu kimi adımların atılmasına icazə verilməsinə tövbə oldu. Bu da öz növbəsində daha çox hərbi və siyasi təxribatlara səbəb oldu. Lakin bu, ciddi yanlış hesablamaydı. Xanımlar və cənablar, erməni əsilli sakinlərlə Azərbaycanın mərkəzi hökumət rəsmiləri arasında birbaşa dialoqa müşahid olunan tərk silah və demilitarizasiya praktiki icrasına başlandığı bir vaxtda beynəlxalq ictimai tərəfindən hazırki vəziyyətə nəzərdən keçirilməsi aktuallıq və faydalılıq baxımından mövcud reallıqlara uyğun olmalıdır. Bir tərəfli və qərəzli, əsas etibarilə Təhlükəsizlik Şurasında bugünkü müzakirələrin çağırılmasının kökündə duran məhdud siyasi mülahizələr və ya lobby əlaqələrinə irəli gələn yanaşma tamamilə qeyri-məhsuldar və faydasızdır. Belə bir fəaliyyətə arxalanmaq artıq bir neçə dəfə uğursuzluqla nəticələnir. Bu, yalnız diqqəti real normallaşma prosesindən yayındıra bilər ki, bu da Azərbaycan və Ermənistanın deyil, mövcud fikir ayrılıqlarını öz siyasi məqsədləri üçün suistifadə etməkdə davam edən müəyyən kənar qüvvələrin marağındadır.
Beləliklə, 30 il davam etmiş qanlı münaqişədən sonra Ermənistanla Azərbaycan arasında yaxşı qonşuluq münasibətləri qurmaq üçün tarixi imkanın yarandığı hazırki həll edici məqamda bütün beynəlxalq ictimaiyyət, o cümlədən Təhlükəsizlik Şurası tərəfindən Ermənistanın destruktiv hərəkətləri ilə bağlı risklər və təhdidlərin adekvat şəkildə dərk edilməsi və Ermənistanın beynəlxalq hüquqa zidd əməllərini örtbasdır etmək üçün Təhlükəsizlik Şurasından sui-istifadə etmək cəhdlərinin qəti şəkildə rədd edilməsi olduqca vacibdir. Cənab Prezident, Ermənistanın destruktiv mövqeyindən irəli gələn bütün ciddi çağırışlara baxmayaraq, Azərbaycan bir daha hər iki ölkənin legitim maraqlarına bərabər və qarşılıqlı hörmət əsasında səmimi dialoga və danışıqlara hazır olduğunu təsdiqləyir. Ermənistanın ölkəmə qarşı hərbi təcavüzünün yaralarının hələ də sağalmamasına, şəhər və kəndlərimizin kütləvi dağıdılmasına, müqəddəs yerlərimizin qəsdən təhqir olunmasına baxmayaraq, biz Ermənistana ədalətli və davamlı sülh təklifimizi bir daha təqdim edirik. Ümid edirik ki, Azərbaycanın təklifi nəhayət ki, bu ölkədən qarşılıqlı şəkildə qəbul olunacaq. Digər bir istiqamətdə Azərbaycan Respublikası ölkəmizin Qarabağ bölgəsinin yerli erməni sakinlərinə, onların hüquq və azadlıqlarının, Azərbaycanın konstitusiyası və müvafiq beynəlxalq insan hüquqları mexanizmləri, o cümlədən milli azlıqlara mənsub şəxslər üçün nəzərdə tutulan mexanizmlərə uyğun şəkildə təmin olunmasına dair zəmanət verilməsi istiqamətində qətiyyətli olduğunu bir daha təsdiqləyir. Azərbaycanın müxtəlif etnik, dini və ya lingvistik azlıqları bir millət daxilində birləşdirməsinin qürurlu tarixi vardır. Etnik erməni sakinlər bizim sülhsevər birgə yaşayış modelimizin bir hissəsi olmağa dəvətlidir. Eyni zamanda Azərbaycan bütün dövlətlərin beynəlxalq hüquq çərçivəsində digər dövlətlərin daxili işlərinə qarışmamaq, milli azlıqlara mənsub şəxslərin inteqrasiyası istiqamətində göstərilən səylərə zərbə vurmamaq və qonşu dövlətlərin ərazisində separatizmi qızışdırmaq barədə öhdəliyi olduğunu xatırladır. Azərbaycan bölgədə sülh sabiti və rifahda səmimi marağı olan bütün beynəlxalq tərəfdaşlara konstruktiv əlaqəyə açıqdır. Təşəkkür edirəm, cənab prezident. Hörmətli tamaşaçılar, bir daha xatırladaq ki, Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovun BMT Baş Assambleyasının Təhlükəsizlik Şurasının 9422 sali iclasındakı bəyanatını sizə canlı yayımda təqdim etdik. ATV Xəbərin xüsusi buraxılışını izlədiniz. Diqqətiniz üçün təşəkkür edirik. Sağ olun.